Milli Məclis Azərbaycan Respublikası Konstitusiyasının 94-cü maddəsinin 1-ci hissəsinin 1-ci bəndini rəhbər tutaraq təhsil haqqında qanunda dəyişikliklərlə bağlı qanun layihəsini 1-ci oxunuşda qəbul edib. Xəzər Xəbər xəbər verir ki, qanun layihəsi parlamentin noyabrın 5-də keçirilən plenar iclasının gündəliyinə daxil edilib. Sənədə əsasən təhsil haqqında qanuna 29.0.10.1-ci, 29.0.10.2-ci və 32.3.18.4-cü maddələr əlavə edilir. Ali təhsil müəssisələrinin bakalavriyat və magistratura səviyyələrində, əsas tip təhsilində təhsil alanların köçürülməsi, xaric edilməsi, bərpa olunması və akademik məzuniyyət götürülməsinə dair qaydalar müəyyən edilir. Həmçinin orta ixtisas təhsil müəssisələrində təhsil alanların köçürülməsi, xaric edilməsi, bərpa olunması və akademik məzuniyyət götürülməsinə dair qaydalar da müəyyən edilir. Müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqanın müəyyən etdiyi qaydada bir təhsil müəssisəsindən digərinə köçürülmək, təhsil müəssisəsindən xaric və müəssisəyə bərpa olunmaq və akademik məzuniyyət götürülməsi müəyyənləşdirilir. Qanun layihəsi müzakirələrdən sonra 1-ci oxunuşda qəbul edilib.